Bugün bədənimizi necə sağaldacağımızdan danışacağım. Sağalmaq istəyirsənsə, həqiqətən sual verirəm. Mədəni dəyirman kimi işlətmə. Birinci buradan başlayacaqsan. Bizim vücudumuz düşündüyümüz qədər zəif deyil, bizim vücudumuz düşündüyümüz qədər güclü deyil. Biz vücudumuzu iki dəngənin ortasında saxlamalıyıq. Yəni biz bədənimizi bəzən o qədər yoruruq və düşünürük ki, bədənimiz bərpa olunacaq, bədənimiz güclüdür, öz-özünü bərpa edəcək. Amma dediyim kimi, bədən öz-özünü sağaltma gücünə qadir olan bir sistemdir, amma bizim düşündüyümüz qədər güclü bir sistem deyil. Düzgün şəkildə qidalanmaq lazımdır. Mədəni dəyirman kimi işlətmə dediyimiz birinci düzgün şəkildə qidalanmaqdan başlayır. Düzgün qida dediyimiz nədir? Düzgün qida bədənə lazım olanı yemək, bədənə lazım olmayan qidaları verməməkdir. Lazım olan qida dediyimiz, bədən bizdən gündə 2, maksimum 3 dəfə zülal istəyir. Bədən dediyimiz əzələdir, orqan dediyimiz əzələdir, əzələlərin tək qidası zülaldır. Və bugün bizim müalicəmizdə bir çox hallarda, demək olar dünyanın heç bir yerində bizim qida rasionumuza, yuxu rejimimizə, maye balansımıza qarışmadan, yəni bunlara bir tövsiyələr, ciddi şəkildə bir tövsiyələr vermədən bizim vücudumuzu sağaltmağa çalışırlar. Amma bizim vücudumuz bundan heç vaxt sağalmır. Nə olur olsun, mədəvi dəyirman kimi işlətməyəcəksən, yəni dayanmadan getdim kuxnyaya girdim ağzıma bir qoz, getdim mətbəxə girdim çıxdım ağzıma bir kişmiş, bir fındıq, bir dayanmadan ağzımız çeynəyir. Hər bir qidanı çeynəyib mədəyə göndərdiyimiz zaman vücud bütün orqanlarını işə salır. İstəyirsən balaca bir xurma ye, istəyirsən bir cücə ye. Hər iki halda vücud bütün orqanlarını işə salıb sənin yediyin qidanı parçalamağa çalışır. Və sənin yediyin qidanı parçalamağa çalışmaq üçün vücud əzələ enerjisindən sərf eləməyə başlayır. Əzələ gücünü sərf eləməyə başlayır. Bədəndəki bütün işi görən əzələdir. İkinci bir sistem yoxdur ki, sənin vücudunda bu işi görsün. Sadəcə əzələdir. Bədənimizdə hər hansı bir vitamin, mineral çatmırsa, bu da əzələdir. Vitamin, mineralların çatmamasının səbəbi əzələlərimizin işləməməsi, vücudun o əzəliyə ehtiyac duymadığı üçün işləyən əzəliyə ehtiyac duyduğu qədər vitamin, minerallar ifraz edir. Yəni biz bugün bu homeoterapiya ilə çox rahat şəkildə müşahidə edirik. Bir neçə seansda artıq pasientlərdə bir çox vitaminlər, minerallar, qarmonlar yerinə qayıdır. Bir neçə seansda. Homeoterapiya nədir? Homeoterapiya bədənə basqılarla işləyirik. Homeoterapiyanın işi əzələdəki qan dövranını bərpa edib əzələnin öz gücünü geri qaytarmaqdır. Əzələnin öz gücünü homeoterapiya ilə geri qaytarıb, idmanlardan gücləndirib, skeleti dəngə qaytarıb, sinir sistemini basqıdan çıxardıb, vücudu, mərkəzi sinir sistemini vücudu ilə yenidən tanış eləməkdir. Mərkəzi sinir sistemi, sinir kanalları basqıdan çıxdıqca öz vücuduna ehtiyac olan vitamin, mineralları ifraz eləməyə başlayır. Sinir sistemi basqıdan çıxdıqca, sinir sistemi dediyimiz vücudumuzdakı bütün işin görülməsində, yəni düzgün şəkildə, vücudumuzun düzgün şəkildə işləməsində nə olur olsun, sinir sistemi düzgün şəkildə işləməlidir. Sinir sistemini basqıda saxlayan da əzələlərimizdir bu günləri. Nə olur olsun, dediyimiz kimi sağalmaq istəyirsənsə birinci əzələləri sağaldacaqsan. Və biz nə iş görürük homeoterapiya ilə? Homeoterapiya ilə hər toxunduğumuz basqı yanmış, yorulmuş, qurumuş əzəliyədir. Və hər basqıda biz əzələni yaralayırıq. Bizim yaşımızdan asılı olmayaraq 90 yaşımızda olsa, 80 yaşımızda olsa bir sümüyümüz qırıldığı zaman biz gipsə qoyuruq, heç bir dərmandan, aparatdan istifadə eləmirik, bədən öz sümüyünü hörür 90 yaşındadır. Və ya əlimizi bir bıçaq kəsir, hər hansı bir yerə ilişir, zədə alırıq, heç bir dərmandan, aparatdan istifadə eləmirik, bədən özü öz travmasını sağaldır. Yaşımızdan asılı olmayaraq damarımızdan qan alınır. Yəni iynə girir damara, iynə çıxır və vücud 10 saniyədə öz damarını bərpa edir. Buna bir çox hallarda laxtalanma deyilir. Mən buna laxtalanma demirəm. Mən buna vücudun 10 saniyədə öz-özünü bərpa eləməsi deyirəm. Vücud öz-özünü sadəcə 10 saniyədə bərpa edir. Bədənimiz bu qədər güclüdür. Vücud bu qədər özü-özünü bərpa eləmək gücünə qadirdir. Sadəcə bədənimiz öz-özünü bərpa eləmək üçün burada yazdığım iki şeyə diqqət etməliyik. Mədəmizi dəyirman kimi işlətməməliyik, düzgün şəkildə qidalanmalıyıq. Və bugün bir çox insanların dilində, tibbdə, hər yerdə bu söz var. Bağırsaq bizim ikinci beynimizdir. Bugün mən fiziki olaraq insanlarla işləyirəm, homeoterapiya, mən yoruluram. Bir müəllim danışaraq günün sonunda yorulur. İkimiz də gün ərzində 8 saat işləyirik, hər ikimiz enerji veririk, hər ikimiz yoruluruq. Birimiz beynimizi işlədərək əzələ enerjimizi veririk, mən isə fiziki şəkildə işləyərək əzələ enerjimi verirəm. Hər iki halda vücud enerji aparır. Bəs bağırsaq ikinci beynimizdir demək nə deməkdir? Ümumiyyətlə, bağırsaq bizim ikinci beynimizdir deyildiyi halda insanlar nə düşünür? Bağırsaq ikinci beyindir dediyimiz halda bağırsaqlarımız bizim dayanmadan yediyimiz qidaları özündən qovmaq üçün enerji sərf edir. Əgər bədən bir qidanı qova bilmirsə, onun üçün dayanmadan enerji sərf edir. Dayanmadan o qidanı çıxardana qədər çalışır və əzələmizin enerjisi gedir. Bizim bağırsaqlarımız ikinci beyindir dediyimiz budur. Vücudumuzun sağalmasında həm düşüncələrimizlə bizə aid olmayan informasiyaları burada döndürməyəcəyik. Sənin deyilsə çevirməyəcəksən, sənin deyilsə düşünməyəcəksən, sənin deyilsə buradan alıb buradan buraxacaqsan. Vücud birinci buradan sağalır, ikinci bağırsaqlardan sağalır. Sağlam qidalanmalıyıq. Sağlam qidalanma dediyimiz qida rasionunda qablaşdırılmış qidalar yoxdur. Palma yağından hazırlanmış heç bir qida yoxdur ki, bu günləri biz marketlərə üst tuturuq və bütün qablaşdırılmış qidalar, bütün yağlı qidalar demək hamısı palma yağındandır. Palma yağını nəyə görə yeməməliyik? Bədən temperaturu 36-6-dır və təmiz kərə yağı 35-36 dərəcədə əriyir.
Palma yağı isə 40-42 dərəcənin üstündədir. Bizim vücudumuz 40-42 dərəcəni heç vaxt görmür. Və yediyimiz hər bir sağlıqsız qida bizim bədənimizdə yığılır qalır. Bədən bunu qova bilmir. Və bizim xəstələnmə səbəbimiz sadəcə dayanmadan qarnımıza qulluq eləməyimizdir. Bizim müalicədə 5 şərt var. 5 şərtin biri qidalanmaqdır. İkincisi maye balansına diqqət etməkdir. Bu günləri yenilənmiş tibb və həkimlərimizin bir çoxunda var bu tövsiyələr. Vücudun nə qədər su istəyirsə o qədər verəcəksən. Yoxdur belə bir şey. Sən vücudunu düzgün rejimə alışdıracaqsan, vücudun düzgün rejimə alışandan sonra vücudun səndən istədiyin sən verəcəksən. Sən hər çəkilə bugün 0.35 qram su verməlisən. Əgər hər çəkilə 0.35 qram su, ümumiyyətlə sən səhərdən axşama qədər 80 kilo çəkim var, yarım litr su içirsənsə, mənim bədənim bunu istəmir, gündə 30 dəfə şokolad yemək istəyir deyirsənsə, artıq sənin bu bədənin öyrətdiyin bir rejimidir. Bədənini bu rejimə öyrədirsən, şəkərə öyrədirsən, bədəni dayanmadan atışdırmalığa öyrədirsən, suya öyrətmirsən. Nə olur olsun bugün su balansımıza diqqət etməliyik. 2 litrin üstündə su içməliyik. Bədənimiz dediyimiz əzələdir. Əzələ dediyimiz torpaq kimidir. Bir torpağa su verməsən, o torpaqda heç nə yetişdirə bilmərsən, qurumuş bir torpaqda. Bir əzəliyə su verməsən, sən o əzələni düzgün şəkildə işlədə bilmərsən. Nə olur olsun, sağalmaq üçün əzələlərimizdə düzgün şəkildə qulluq başlamalıdır. Əzələlərimiz sadəcə qulluqla sağalır. Bugün biz ağrılar danışırıq, bədənimizin xəstəliklərindən danışırıq. Bugün onurğamız olmalıdır belə, gəlib bitməlidir çanaqda. Burada da başımız olmalıdır. Və bugün bir çox insanın kifozu bu səviyyədədir. Yəni bizim kifozumuz çoxaldıqca, onurğamız əyildikcə, tarakar hissə. İnsanların dilində nə var? Yaşlaşdıqca bizim boyumuz qısalır. Yaşlaşdıqca bizim boyumuz qısalmır. Bizim onurğalarımız qarmon kimidir. Bir qarmonu necə açırsan açılır, yığırsan yığılır. Bizim fəqərələrimiz də belədir. Fəqərə arası əzələlərimiz var. Bu əzələlərimiz yaşlandıqca zəifləyir. Zəifləməsinin səbəbi böyük qrup əzələlərimizin gərginləşməsi, balaca əzələyə düşən yükün çoxalması və bizim zamanla boyumuzun qısalmasına gəlir çıxardır. Boyumuz qısaldıqca nə baş verir? Boyumuz qısaldıqca bizim oynaq və onurğa ağrılarımız başlayır. Oynaq onurğa ağrılarının səbəbi nədir? Sinirlərin basqıda qalması. Bədənimizdəki bütün ağrı sinir ağrısıdır. Bədənimizdə damar ağrısı yoxdur, bədənimizdə əzələ ağrısı yoxdur, bədənimizdə sümük ağrısı yoxdur. Bədənimizdə əzələnin yaratdığı sinir ağrısı var, bədənimizdə sümüyün yaratdığı sinir ağrısı var, bədənimizdə limfanın yaratdığı sinir ağrısı var. Damar ağrısı heç yoxdur. Harda sən damarı görürsənsə ayaqlarında partlayıb, şişib, bu demək ki, sənin əzələlərin düzgün şəkildə işləmir, dərin venalar, arteriyalar basqıdadır. Sinir sistemi də basqıdadır, qan damar sistemi də basqıdadır. Dərin vena arteriya çatdıra bilmədiyi qanı, artıq pompalanmış qanı üstdəki kapillyarlara doldurmağa başlayır. Qan damar sistemi. Biz həmən vaxtda isə deyirik ki, damarım göynüyür, damarım yanır. Əslində göynüyəndə, yananda sadəcə basqıda qalmış sinirindir. Və sinir harda var? Damar orada var. Nə damar problemi görürüksə, bu o demək ki, bizim sinirsel problemimiz də var. Onurğadan danışmaq istəyirəm əsas. Onurğamız qısaldıqca, yəni boyumuz yaşlandıqca deyirik ki, qısalırıq. Qısalmanın səbəbi onurğa beyninin siniri başlayır bir yerdən sonra basqıda qalmağa. Onurğa beyninin siniri basqıda qaldıqca biz nə edirik? Bel ağrılarımıza dözürük və bir yerdən sonra deyirik ki, bizim bel ağrılarımız tam şəkildə getdi. Mən bel ağrım yoxdur. Ağrıdı da 1-2 ay ağrıdı getdi. 2-3 ay ağrıdı getmədi. Sonra o qədər dözdün, ağrı kəsici vurdun, hər hansısa bir kompleks vitaminlər vurdun. Sənin əzələn az da olsa qidalandı, əzələn az da olsa siniri basqıda buraxdı. Amma sənin o sinir kanalın tam şəkildə basqıdan azad olmadı. Sinir kanalın basqıda qaldı, tam şəkildə. Və biz əzələnin yaratdığı gərginliyi dərmanlarla, ağrı kəsicilərlə dözə bir yerdən sonra artıq sinir kanalı uyuşma vəziyyətinə gəlir, çatır. Bunun da açıqlamasını verim, bizim heç bir orqanımız xarab olmur. Sadəcə orqanlarımız hissəvi şəkildə işləməyə başlayır. Bunu da bununla müqayisə eləyə bilərsiniz. Hər bir insanın bu günləri, hər bir insanın deməyim, yəni 45-50 yaş üstünə keçsən hər bir insanın demək olar, ayağında bir keyləşməsi var. Deyək ki, dörd başlı əzələsində və ya çöl tərəfdə, baldırında, yəni ikralar olan hissədə keyləşmə var. Yəni keyləşmə olma nə deməkdir? Mənim ayağım xarab oldu anlamına gəlir. Yox, mənim ayağımda keyləşmə var, ayağım xarab deyil də, dururam, yeriyirəm. Yəni bugün 80 yaşında insan da desək, ayaqları keydir, uyuşuqdur, amma yeriyir. Yəni ayaqları xarab deyil də. Burada nə baş verir? Bəlli əzələlər işləyir, bəlli əzələlər işləmir. İşləyən əzələlərin hesabına yeriyir, amma key olan əzələ artıq orada öz funksiyasını saxlayıb. Bizim orqanlarımız da belədir. Biz bel ağrılarımıza, kürək ağrımıza, boyun ağrılarımıza dözürük. Sinir kanalı basqıda qalır. Biz o keyliyi hiss eləmirik. Sinir kanalı basqıda qalandan sonra biz bu ayaqda hiss elədiyimiz keyliyi bir yerdən sonra orqanlarımızda hiss eləməyə başlayırıq. Səbəbsiz təzyiq qalxması, panik atak kimi hissiyat, nəfəs ala bilməmə, təngi nəfəslik, qəbizlik, ishal, menstrual pozğunluqlar, menstruasiya vaxtı kəskin ağrılar, istər bəylərdə, istər xanımlarda sidik qaçırtması. Bunun tək səbəbi ağrılarımıza dözüb, mərkəzi sinir sisteminin bir kanalını unudub, orqanımızın hissəvi işləməsinə gətirib çıxardırıq. Yəni bizim orqanımız orada xarabdırmı? Xarab deyil. Sadəcə bir kanal basqıda qaldığı üçün mərkəzi sinir sistemi orqanın tam şəkildə işlədə bilmir. Saydığımız bu bütün şikayətlər bugün yumeoterapiya ilə bir neçə seansda aradan qaldıra bilirik. Və əlbəttə ki, bizim bugün bir bədəni sağaltmamızda yumeoterapiyanın bir bədəni sağaltmasında %70-80% rol oynayır. Yəni ağrılarında, daxili orqan rahatsızlıqlarında. Amma biz bir ümumi müalicədən danışsaq, yəni bir insanın özünə qulluq eləməsindən danışsaq, bizim gördüyümüz iş orada düşür 30%-a, bir pasiyentin özünə qulluq eləməsi qalxır 70%-a. Biz bədəni 10 gün
gün ərzində sağaldırıq. Yəni sinir sistemini baskıdan çıxardırıq, orqanların özünü düzgün şəkildə bərpa etməsini, düzgün şəkildə işləməsini təmin edirik. Geridə qalan pasiyent nə etməlidir? Yuxu rejiminə diqqət etməlidir, maye balansına diqqət etməlidir, qidalamasına diqqət etməlidir, düşüncələrinə diqqət etməlidir, addımlamağına diqqət etməlidir, oturmağına diqqət etməlidir. Əgər biz bu şeylərə diqqət eləməsək, vücudumuzu tam şəkildə toparlaya bilmirik. Və dediyimiz bu şikayətlərin hamısı əzələdir. Onurğadakı yükü aradan qaldırmaq üçün illərlə bizə xidmət eləmiş, yorulmuş əzələlər var. Bu əzələlər idmanlarla heç bir halda bərpa olunmur. Əgər idmanlarla bu əzələlər bərpa olunsaydı, Azərbaycanda zədəli idmançı olmazdı. Bu günləri idmançıların zədəli olmasının səbəbi belə dərin əzələlərimizin qısalması, bir də o əzələlərin idmandan bərpa olmaması deməkdir. Yəni bir spazma girmiş, yəni qulunc kimi olmuş əzələ idmanlarla bərpa olunmur. Biz bu əzələləri necə bərpa edirik? Bayaq dediyim kimi qırılan sümüyü necə bədən özünü bərpa eləyir, kəsilmiş toxuması necə bərpa edir? Bizim də işimiz qapalı şəkildə travma verib, yəni əzələlərdə mikro yaralar əmələ gətirib, bədəni özünü sağaltmağa məcbur eləməkdir. Hər yaraladığımız əzələni bədən lazım olan vitaminlərini ifraz eləyib, ehtiyac duyduğu qədərini ifraz edir və öz bədəni sürətli şəkildə sağaltmağa başlayır. Əgər həqiqətən də siz bu gün oynaq, onurğa ağrılarından əziyyət çəkirsiniz və bir yerdən sonra başlayan daxili orqan rahatsızlıqları, panik atak, qəbizlik, təngi nəfəslik, ishal, cinsi zəiflik, sidik qasıtması, menstruasiya vaxtı ağrılar, menstruasiyanın pozulması kimi şikayətləriniz varsa, bizə çox rahat şəkildə müraciət edib, Yumeoterapiya müayinəsindən keçib, müalicəni öz üzərinizə götürürsünüz. Yəni müalicəni nə vaxt istəsəz keçə bilirsiniz. Biz heç kimi məcbur eləmirik bizim müalicə keçməyə. Sadəcə bədənimizdə nə baş verir, bunun bir fərqinə varın. Bu gün içdiyimiz dərmanlar bizi sağaltmır. Bu gün etdiyimiz müalicələr bizi sağaltmır. Əgər həqiqətən bir dərman məni sağaltsaydı, mənim nənəm 60 yaşında bir dənə təzyiq stabil saxlayan dərmanla müalicəyə başlayıb. Bu gün nənəmin 82 yaşı var. 22 ərzində artıq ürəyin qorumaq üçün 8 dərman içir. 22 ərzində 8 dərmana qalxıb, 22 ərzində dərmandan qurtulmayıb. İstər oynaq ağrılarımız olsun, istər orqan rahatsızlıqlarımız olsun. Hamısı əzələ deməkdir. Əzələlərinizi sağaltmaq üçün də bizə Yumeoterapiya çox rahat şəkildə müraciət edə bilərsiniz. Bizi də Instagram və TikTok platformasından çox rahat şəkildə izləyə bilərsiniz.